həmişə hər il necədir, məhərrəmli yaylarında durub tezənə məsələ getdiyimiz həmişə kimidir. Tezənə durmuşdum, getdim, dedilər ki, qapının nəinki yaylarında 100-200 metr radiusda yaxınlığa gedir, yəni mümkün deyil. Polislər deyir ki, yəni, bizə də belə göstərəşlər. Amma yəni, Allah cəzalarını versin, Allah bəlalarını versin belə. Necə deyim, qapının lövhəsinə yazılıb ki, burada namaz qılan şəhidlərimiz. Amma ki, indi onların davamçısı biz ola bilərik də. İndi bizə də qoymayınlar sonra, yəni gedin, indi o necə deyim, indiki zamanın bəlası var, patı, matı, belə şeylərə qoşanın. Yəni gəlin belə namaz qılın, ibadətlə məşğul olun, belə şeylərdən yəni uzaqlaşın. Belə çıxır da. Gedin patılara qoşanın, belə şeylərə qoşanın, amma orada namaz qılan şəhidlərimizin davamçısı olmayın. Yəni belə mən qərara gəldim ki, bunların fikirləri budur. Əlim nəfər yorulub, əlim əlavə icazə yoxdur filandır. Onlar polislər də mən qınar olam. Onlara göstəriş verənlər var kimlərsə. Biraz belə deyək də, yuxarı. Yəni Kubinkadır, İbrahim Əbilov küçəsidir. Burada yaşayırıq. Neçə ildir burada yaşayırsınız dayı? Hardasa 10 ilə yaxın. Getmişəm indiyə qədər. Keçən ilə qədər. Yəni keçən ildən bu məhdudiyyətlər qoyulub. Yəni indiyə qədər getmişik də, ziyarət də eləmişik. Belə də Ali ziyarəti, Kərbəla ziyarətində olmuşuq. Amma bugünkü gün mənə şəxsən pis təsir edir. Nə mənada? Yəni restoranlara yaşadığı evlərinə yaxşı kütləvə buraxırlar, nə bilim, nə edirlər. Amma Allah evidir, məsciddir. Bura niyə buraxmırlar? Burada gedən nəfis dərs keçirirmi deyək, nəsə öyrədilirmi deyək. Daha da gedən haqq yoluna gəlir, Allahın tanıyır. Bu gün Aşura günü dayı, siz məscidə getdinizmi səhər səhər? Getdim, buraxmadılar. Nə səbəb gətdilər, kim buraxmadı sizi? Bax, şəxsən mənim pasportum da var, vaksinasiya olmuşum 2 dəfə. Dedilər ki, 50 nəfərin artıq buraxmaq olmaz. 50 nəfərdə içəridə adam var.